Salam, hər vaxtınız xeyir olsun. Diqqət mərkəzinə baxırsınız. Pandemiyanın neqativ təsirlərindən zərər çəkmiş vətəndaşlara və sahibkarlara dövlət tərəfindən maliyyə dəstəyi göstərilir. Digər tərəfdən pandemiya dövründə dövlət-biznes əməkdaşlığı çərçivəsində müxtəlif layihələr də həyata keçirilir. Azərbaycan Respublikasında Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədovla məhz pandemiya dövründə dövlət-biznes əməkdaşlığından söhbət açacağıq. Həvətləriniz xeyir olsun Orxan müəllim. Salam. Məlumdur ki, koronavirus pandemiyası iqtisadi aktivliyin azalmasına səbəb olub. Bu söz növbəsində biznesə də təsirsiz ötüşmək imkânı yoxdur Hazır ki, hazırki vəziyyəti necə qiymətləndirmək olar? İlk növbədə bu mövzuyə toxunduğunuz üçün və məni bura dəvət etdiyiniz üçün təşəkkür edirəm və artıq məlumdur ki biz 5 aydır ki pandemiya şəraitində yaşayırıq və ilk gündən pandemiya ilə mübarizədə dövlət başçısı tərəfindən əsas prioritet olaraq vətəndaşlarımızın sağlamlığı və onun qorunması əsas tədbirlər bu tədbirlər ön plana keçdi və təbii ki demək olar ki bütün dünyada da ki Azərbaycan da pandemiya və onun təsirləri iqtisadiyyata təsirsiz ötüşmədi amma amma əlamətlər haldır ki, və onu qeyd etməli dəyər ki, bu ilin ilk yarısında ÜDM-nin 2,7% azalmasına baxmayaraq, qeyri neft sənayesi isə 11,2% və bitkiçilik 1,1%, heyvandarlıq 3,2% və informasiya və rabitə xidmətləri 4,4% artmışdır. Pandemiyanın biznes təsirlərinə gəlincə, ümumən qeyd etmək lazımdır ki, bu ə əsasən bir neçə təsirlərdən ibarətdir. Bu birincisi insanların sağlamlığının qorunması məqsədi ilə bəzi fəaliyyət sahələrinə məhdudiyyətlərin qoyulmasıdır və bu məhdudiyyətlərin qoyulması nəticəsində iqtisadi aktivlik azalmışdır. İkinci məsələ tələbin azalması fonunda biz görürük ki, biznesin müxtəlif sahələrində olan dolayı təsirlərdir. Bu da labuddur və üçüncüsü isə xarici iqtisadi faktorlarla bağlı olan məsələlərdir solunuza gəlincə isə kiçik orada biznes agentliyi olaraq biz ə, vəziyyəti ə əvvəldən təhlil etməyə başlamışıq və sahibkarlarla sıx təmasda olmuşuq. Və müxtəlif sektorlarda olan sahibkarlarla biz sahəvi görüşlər təşkil etmişik. Bu video konfrans vasitəsilə olub. Bu əsasən regionlarda da olmuşdu. Çünki əsasən regionlarda olan sahibkarlarımız çox böyük əziyyət çəkmişdi. Qeyd etməyə dəyər ki, biz müxtəlif sorğular keçirmişdik və sorğular nəticəsində sahibkarların çətinlikləri, gözləntiləri və bu müxtəlif problemləri öyrənilmişdir və sorğunun nəticəsi olaraq sahibkarların konkret olaraq bir neçə problemlərlə üzləşməyi bizə göründü və bu əsasən icarə haqqlarıdır, əmək haqqları və kommunal ödənişlərdə olan bəzi gecikmələrdir və problemlelərdir. Ondan sonra vergi və kredit öhdəliklərinin icrasında və alıcı müştəri məsələlərində bəzi çətinliklərdir və burada bir neçə rəqəm səsləndirmək istərdim ki, məsəl üçün qeyri istehsal sahələrində fəaliyyət göstərən sahibkarların 26% pandemiyə böhranın təchizat zəncirinin tam dayanmasına və 31 faizə qismən dayanmasında səbəb olduğunu qeyd etmişdilər. Respondentlərin 42 faizi isə təchizat zəncirinin dayanmadığını ümumən göstərmişdilər. Qanunları isə respondentlərin 32 faizi aylıq gəlirlərinin 50-70% azalmasını göstərmişdir. 23 faizə 70-90% arasında azaldığını qeyd etmişdi və 23 faizi isə gəlirlərin tamamilə itirilməsinə göstərmişlər. İstehsal sahəsində fəaliyyət göstərən sahibkarların məsələn 39%-i istehsal zəncirinin qismən, yəni 9%-i isə tam dayandığını göstərmişdir. Ümummən qeyd etməyə dəyər ki, sahibkarların 23%-i mənfəətinin 50%-dan çox azaldığını qeyd etmişlər. Bu yaxınlarda sahibkarlara daha bir dövlət dəstəyi mexanizmi, yeni güzəştli kreditləşdirmə mexanizmi istifadəyə verildi. Mövcud pandemiya şəraitində bu mexanizmin kiçik və orta bizneslərə maliyyələşdirilməsində əhəmiyyətli

Çox düzgün qeyd edirdiniz və ümumən qeyd etmək istərdim ki, Azərbaycan dövləti pandemiyanın ən çətin günlərindən sağçıqların yanında olmuşdur və müxtəlif dəstək mexanizmlərini önə çıxartmışdır. Və məsəl üçün pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən mikro kiçik sahibkarlara birbaşa ödənişlər edilmişdir. Bu muzlu işçilərin əmək haqqı məsələləridir və onun iki, bir hissəsini dövlət tərəfindən ödənilmişdir və bu günə də 214 minlərdən çox muzlu işçinin əmək haqqı dövlət tərəfi dən ödənilmişdir. Bu da 98 milyon manata yaxın bir məbləğ edir. 106 minlərdən çox mikro sahibkara 63 milyon manat birbaşa maliyyə dəstəyi göstərilmişdir və Moment vergi güzəşləri və vergi tətilləri mexanizmləri tətbiq olunmuşdur. Və sahibkarlara dəstək mexanizmlərindən də biri də güzəşli krizisləşmə ilə bağlıdır və mexanizmlərin məqsədi ondan ibarətdir ki, kiçik orta bizneslərin maliyyələşməsi və maliyyə resurslarına çıxışın asanlaşdırılması məqsədi ilə və investisiya fəalılığının artmasına gətirib çıxarmasından ayrılacaq. Və yeniliklər məsəl üçün konkret olaraq nədən ibarətdir? Bu ilk növbədə daşınmaz əmlak gerovu olmayan sahibkarlara güzəşli kreditlər verilməsi və Givov kimi satın alınacaq avadanlıq kimi göstərilir sahibkarlarda. İkincisi isə kənd təsərrüfatı üzrə uzun müddətli investisiya tələb edən sahələrdə məsəl üçün əsasən kredit və güzəştli müddət verilir sahibkarlara. Üçüncü isə isə kreditlərə dövlət zəmanətinin verilməsi və faizlərin subsidiyalaşdırılması. Məsəl üçün konkret olaraq demək olar ki dövlət tərəfindən 500 milyon manat həcmində yeni biznes kredit portfelinin 60 faizədəki hissəsini dövlət zəmanəti veriləcək və Kreditlərin 50% dərəcəsinə gəlincə, onun 50%-də də dövlət tərəfindən maliyyələşdiriləcək. Digər yenilik isə elektron kredit platforması ilə də bağlıdır və bu yaxınlarda iqtisadiyyat nazirinin təqdimatı ilə bu platformanın təqdimatı olmuşdur və platforma vaxtda konkret olaraq xərclərə gənayət etməyə minimum təmasa və müraciət prosesini izləməyə imkan verəcəkdir və hesab edirik ki, artıq bu günədək bir neçə çoxlu müraciətlər olur sahibkarlıq kömək milli fonduna və sahibkarlar tərəfindən də bu çox rəğbətlə qarşılanan bir mexanizmdir. Özəl sektor dövlətin dəstək tədbirlərinə cavab olaraq pandemiyaya mübarizə tədbirlərində necə iştirak edir? Ə bildiyiniz kimi pandemiyayla mübarizə ümumi bir məsələdir və ilk gündən dövlət başının çağırışı ilə özəl sektorda bu məsələlərə aktiv fəal iştirak etmişdir və bildiyiniz kimi astanətlə ailələrə dəstək mexanizmi də vardır. Özəl sektorun birbaşa iştiraki ilə məsəl üçün maarifləndirici rolliklər çəkilmişdir, video çarxlar hazırlanmışdır və bu müxtəlif televiziya kanalları vasitəsilə göstərilmişdir və sosial sektorun dəstəyi ilə Bakıda və ölkənin müxtəlif yerlərində istər supermarketlərdə, istər İctimai yaşayış obyektlərində maskalar paylanılmışdır və xüsusi karantin rejimi qaydalarına dair maarifləndirici sorğular və söhbətlər aparılmışdır vətəndaşlarla. Bir sözlə, demək olar ki, özəl sektor bu pandemiya şəraitində dövlətə dəstək olur və dövlət özəl tərəfdaşlıq platformasını bu burada özünü tam olaraq göstədir. Qeyd etməyə dəyər ki, özəl sektor bu pandemiya şəraitində və pandemiya ilə mübarizədə sosial məsuliyyət və həmrəylik iknəmayətirmişdir və mən də öz növbəmdə ə, fürsətdən istifadə edərək ə, kiçik orta biznes inkişafı agentliyi olaraq ə, bu prosesdə həmrəklik göstərmiş hər bir sahibkara öz təşəkkürümü bildirmək istərdim. Podamyanın yaratdığı çətinliklərə baxmayaraq dövlətin dəstəyi ilə müxtəlif layihələr həyata keçirilir. Bu layihələrdə kiçik və orta biznesin inkişafı agentliyinin dövlətin dəstəyini sahibkarlara təqdim edən tərəfdaş kimi çıxış edir. Qobupark 3 yaşayış kompleksində reallaşdırılan bəzi layihələr barədə məlumat verməyinizi istərdik. Bildiyiniz kimi 28 may tarixində cənab prezident İlham Əliyev və birinci xanım Mehrəman Əliyeva iştiraki ilə qaçqınların və məcburi köçkünlərin ə, yaşayış şəraitinin yaxşılaşması məqsədi ilə Qobu Park 3 yaşayış kompleksi açılışı həyata keçirilmişdir və ilk dəfə olaraq qeyd etməyə dəyər ki, biz qaçqanların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi ilə birgə əməkdaşlıq çərçivəsində bu layihəyə start vermişik və bu layihə kompleksdə məskunlaşan sakinlərin məşğul oluğunu təmin etməsi məqsədi ilə biznes layihələri vasitəsilə onlara kömək etməsi məqsədi güdür və konkret olaraq Qovu Park 3 yaşayış kompleksində iki müəssisə açılmışdır. Tibi ləvazimatlar və oyuncaq istehsalı üzrə fəaliyyət göstərəcəkdir və layihələrin spesifik xüsusiyyətləri nədən ibarətdir? O ilk növbədə layihə təkcə sosial xarakter daşımır, eyni zamanda biznes məqsədini güdür burda və hər iki layihə istehsal olunacaq məhsullar rəqabət qabiliyyətlidir, idxalı əvəz edir və kiçik orta biznesin şəffaflıq agentliyi olaraq biz gərrləşməyə əsasən işçi heyətinin 80% Qobu Park 3 yaşayış kompleksindən olacaq. Konkret olaraq Qobu Park 3 sakinlərindən formalaşdırılacaqdır. Və şirkətlər əsasən xərclərdən azaddır burada demək olar və burada Qobu Park 3-də hesab edirik ki bu növbətlə əlahəllər çox cəlbedici görünüb sahibkarlara və hesab edirik ki, bizim agentlik tərəfinə də onlara konkret olaraq birincə dəstək mexanizmləri göstərib. Bu ilkin növbədə biznesə başlayanların qabağı daxili bazar araşdırılmasının aparılmasıdır. Biznes planlarının hazırlanmasında dəstəkdir. Şirkətlərin fəaliyyətdən öncə qeydiyyatdan keçirilməsi prosesidir, sertifikatlaşdırılmasıdır və əsasən maliyyə mənbələrinə çıxış və dövlət müəssəselərinə ə onlarla tərəfdaşlıq etməyə köməkliyin göstərilməsi məsələləridir. Növbəti mərhələdə olan planlarımıza gəlincə isə sosial baxımdan həssas kateqoriyadan olan vətəndaşlarımızın məskunlaşdığı yerlərdə və şəhərciklərdə biz belə layihələrə start verəcəyi və hesab edirəm ki ilk öncə qaçğınların və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsi ilə birgə biz Qovu Park 3 yaşayış kompleksindən sonra da növbəti aylarda başqa yerlərdə də bu cür layihələrə artıq start vermişik və növbəti aylarda onun açılışını izləyəcəyik. Həmçinin də qeyd etmək istərdim ki, bu cür oxşar bir layihə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə birlikdə də icra olunacaqdır və artıq müvafiq işlərə start verilib və hesab edirik ki, orada da bu layihələrə start verib kiçik orta biznesə dəstək olmağa çalışacağıq. Kiçik və orta biznesin inkişaf agentliyinin dəstəyi göstərdiyi və xüsusilə karantin rejimi dövründə vətəndaşların kifayət qədər marağına səbəb olan layihələrdən biri də çiçəkləndən abşuron layihəsidir. Növbəti mərhələdə layihənin hansı rayonlarda həyata keçirilməsi gözlənilir ə challenge on pro layihəsi ümumən deyərdim ki, çox uğurlu bir layihədir və ilk olaraq qeyd etməyə dəyər ki, bu mərhələdə bu əsasən özünü məşğulunun təmin edilməsinin xarakterini daşıyır və layihənin daha çox maraqla qarşılanmasına səbəb isə ondan ibarətdir ki, mövcud karantin şəraitində ailələr yaşadıkları evdən çıxmayaraq öz həyatianı yani sahələrdə bitkiləri yetişdirməklə əlavə vəsait alır və ailə büdcəsinə dəstək olurlar. Layihənin tərəfdaşları Kiçik Orda Biznes İnkişaf Agentliyi və Bakı Abadlıq Xidməti MMC-dir və məqsəd bir özünü məşğulluğu təmin etmək, məqsədi ki, az təminatlı ailələrə kömək etmək, dəstək olmaq bu pandemiya şəraitində və ailə təsərrüfatlarının inkişafına töhfə verməkdir. E, mexanizm nədan ibarətdir? Burada həyat yəni sahələri olan e, ailələr e, müəyyən olunur və Bakı Abadlıq Xidmət Evi tərəfindən e, ailələrə qulluq üçün bitkilər verilir. Bitkilər əsasən e, lavanda və bibəriyə bitkiləridir və e, 6 ay ərzində e, ailələr bu bitkilərə qulluq edir və bitkilər 6-12 ay müddətində ailələrdən geri götürülərək yeni yeniləri ilə əvəz olunur və e, əlbəttə ki layihə çərçivəsində müəyyən vəsait ailələrə ödənilir. Bu da məsəl üçün 250 bitki üçün 80 manat civarındadır, 500 bitki üçün 150 manat civarındadır və 1000 bitki üçün isə 250 manat civarındadır. Layihələr Balxanı, Zirə, Novxanı ə, qəsəbəsində artıq demək olar ki 800 ailəyə 200 min bitki artıq paylanıb və ə, növbəti mərhələdə isə qeyd etdiyiniz kimi bu ramanı və şoveləndə davam etdiriləcək. Səbətdir ki, layihə çox perspektivlidir və ə, Kiçik və Orta Biznes İnkişafı Agentliyinin sorğularına ə, onu görmək olar ki, sahibkarlar və ailələr tərəfindən çox rəğbətlə qarşılanan bir layihədir. Pandemiya bütün dünyada olduğu kimi Azərbaycan da turizm sektoruna üst təsirini göstərmiş oldu. Bununla belə bu səbəbdə hazırda müəyyən layihələr həyata keçirilir. Kiçik və Orta Biznes İnkişafı Agentliyi hazırda Balahxanında turizm məkanının çevrilməsi üçün ona dəstək mexanizmini işləməsi üzərində çalışır. Hazırda bu istiqamətdə hansı işlər aparılır? bəli tamamilə doğru gəlirdiniz ki pandemiya əsasən bəli, ən çox deyərdim ki turizm sektoruna təsir göstərib və turizm sektorunun inkişafı əlbəttə ki bizim dövlətimizin hərəkət istiqamətlərindəndir və Balxana gəlinci isə Balxanı turizm potensialı genişdir əlbəttə ki bu məsəl üçün tarixi mədəni abidələrlə zəngin bir qəsəbəmizdir və ötən ildən başlayaraq burada dövlət başçısının xüsusi tapşırığı ilə quruculuq abadlıq işləri görülür və burada ə, Bakı abadlıq xidməti MMC çox fəal iştirak edir və layihə gəlincə bu layihə konkret olaraq KOBYA Dövlət Turizm Agentliyi və Bakı abadlıq xidməti tərəfindən Balahanı turizmi təşviq edilən ibarətdir və ə, bu konkret layihə gəlincə isə ə, turizm yönümlü sahibkarlığı burada təşviq olunacaq. Bu əsasən Balxana gəldincə bu sənətkarlıqdır, ə, xidmət sahələridir kiçik və ə, kiçik yaşayış obyektlərindən ibarətdir və ticarətdir. Məsəl üçün suvenirdir, keramik istehsalıdır, şirniyyatdır, təndir, halça və s. kimi ticarət obyektləridir və bu istiqamətdə Balxanda 100 ədəd belə obyektin qurulması gözlənilir. Balxanın sakinlərin ümumən ə, sahibkarlıq fəaliyyətinə cəlb olunması istiqamətində də agentlik tərəfindən müəyyən işlər görülür və Balxanın abaddlaşdırılması, tarixi ə, abidələrin təntdilməsi istiqamətində də ə, Dövlət Turizm Agentliyə müəyyən işlər görülür və Burada konkret əməkdaşlıq platformasına gəlincə Dövlət Turizm Agentliyi burada Balahanın turizm məkanına çevrilməsində köməkli göstərəcək və turizm marşrutuna salınmasında dəstək verəcək. Çünki turizm inkişaf edir və turistlər Bakıya gəldikcə Balahanın da turizm marşrutuna salınması məsələsinə baxılacaq. Kiçik orta biznes inkişafı agentliyi isə turizm yönümlü sahibkarlığı təşviq edəcək, xüsusilə qeyd etdiyim sahələri və əsasən kiçik ə, ictimai yaşayış obyektlərinin orada açılması və inkişafından ibarət olacaqdır. Bakı abadlıq xidməti MMC isə Balxanın abadlaşdırılması istiqamətində daha çox hazırda gördüyü işləri daha da təkmilləşdirəcək və onların geniş vüsət almasını təmin edəcəkdir. Və çiçəklər nabşon layihəsi də ə, buraya daxil etmək olar ki, ə, burada da bəzi ə, bitkilərin həyatiyan yəni sahəsi olan sahibkarlara ailələrə təmin edəcək. Təşəkkür edirəm Orxan müəllim ətraflı məlumat verdiyiniz üçün. Hazırda müşahidəçi var qeyd edək ki, studiyamızın qonağı Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov idi. Diqqət mərkəzinin nərimə Salmalıvan təqdimatını da izlədiniz. Gələn görüşlərdə də